Məhəbbət Allahverdi oğlu Kazımov 1953-cü il iyulun 2-sində Laçın rayonunun Çorman kəndində anadan olub. Ailədə 8 bacı, 4 qardaş olublar. Atası Allahverdi kənd təsərrüfatı ilə məşğul olub. Anası Sudabə isə evdar xanım idi. İlk təhsilini Şamkənd tam orta məktəbində alıb. Daha sonra 1974-cü ildə Asəf Zeynallı adına musiqi texnikumuna qəbul olub. İlk muğam dərsini Nəriman Əliyevdən alıb. Sonra isə Ağaxan Abdullayevin sinifində oxuyub. 1976-cı ildən peşəkar səhnədə çıxış etməyə başlayıb. Dan Ulduz ansamblının solisti olub. Onun əsl adı Məhəbbət deyil, Mühübbətdir. Adının hamı tərəfindən Məhəbbət kimi qəbul edilməsi isə İlk dəfə onu efirdə təqdim edən Azərbaycan televiziyasının məşhur diktoru Roza Tağıyeva səhvən adını Məhəbbət kimi səsləndirib və o andan etibarən Mühübbət Kazımov Məhəbbət Kazımov kimi tanınmağa başlayıb. Müğənni 1990-cı ildə ailə həyatı qurub 3 övlad atası olub. Ay məhəbbətim, son məhəbbətim. Məşhurluğun pik nöqtəsində Məhəbbət Kazımov şəkər və təzyiq xəstəliklərindən əziyyət çəkir, yatağa düşür. Uzun müddətli müalicədən sonra İrana gedir. Həkimlər ona qrip xəstəliyindən qorunmağı tövsiyə edirlər. Lakin 3 gün evdən çıxmayaraq qripdən qorunmağa çalışan müğənni xəstəliyə yoluxur və səhhəti qəfil ağırlaşır. Dünyasını dəyişən gün səhhəti qaydasında imiş, lakin gecə halı qəfildən pisləşir. Evi ilə təcili tibbi yardım mərkəzi arasında 2 dəqiqəlik yol olsa da, həkimlər gələnə qədər o artıq bu dünyadan köçmüş olur. Ölümündən əvvəl o yaxın ailə üzvlərinə deyir ki, mən ölümümlə tarix yazacağam. Doğrudan da elə olur. Onun yasına demək olar ki, bütün xalq gəlir. Əməkdar artist Məhəbbət Kazımov Laçının mahnısının sədaları altında Xırdalan qəbirstanlığında dəfn olunur. Allah Taala bir ömür vereydi, bir imkan vereydi, bir şərait yaraydı. Gedib o Laçında, doğma kəndimdə, o doğma qəbirstanlıqda gülümü tapşıraydım canıda. Bir dənə arzum bax buna, buna arzu edirəm ilahi. Sənin arzun idi ki, Laçında dəfn olasan, oranı görüb ondan sonra orada yaşayasan, orada öləsən. Qismət olmadı. Sağ olsun ki, Xoşqədəm xanım və komandası bugünkü gündə arzını az da olsa gerçəkləşdirdilər. Laçından torpaq gətdilər. Laçınım, Laçınım, Laçınım mənim. Laçınım, Laçınım, vətənim mənim. Laçın torpağı ilə bu ağac böyüsün, sən də elə hiss eləyəsən ki, Laçının torpağı, Laçın təbiəti sənin yanındadır.